نص جوه ونص بره. تصير فيلادلفيا ويتر نحن السوغار الدرومي فيلادلفيا تهلزي daha da əks isə Qəzzanın cənub dayanacaq məntəqəsi bizim əlimizdə olmalıdır. Ora bağlanmalıdır. Aydındır ki, heç bir razılaşma bizim istədiyimiz delimitarizasiyanı təmin etməyəcək. Müharibə zirvə nöqtəsinə çatıb. Biz bütün cəbhələrdə vuruşuruq. Uğurlarımız böyükdür, amma itkilərimiz də var. İsrailin şimal sərhədində Hizbullaha ağır zərbələr endirildiyini və döyüşlərin davamı üçün əməliyyat planının təsdiqləndiyini bildirən Netanyahu Hizbullahla yanaşı İranı da hədələyib. Bu arada Qəza zolağındakı Maqazi və Nuseyrat qaçqın düşərgələri ərazisində İsrailin bombardımanından sonra xilas etmə əməliyyatları davam etdirilir. Fələstin Qızıl Aypara Cəmiyyətinin dəstələri dağıntılar altından sağ qalan insanları çıxarmağa çalışır. Qəzanın səhiyyə mənbələrindən verilən məlumata görə son 24 saatda 165 nəfər həlak olub, 250 nəfər yaralanıb. Ümumiyyətlə, İsrail hücumlarında ölən fələstinlərin sayı 21.672 nəfərə çatıb, yaralıların sayı isə 57 minə yaxında. İsrailin müdafiə qüvvələri isə dünənki əməliyyatlarda iki əskərin itirildiyini, xeyli sayda hərbçinin yaralandığını bildirib. İsrail mediasının məlumatına görə Qəzzada quru əməliyyatları zamanı bugünə kimi 170 İsrail əskəri həlak olub. İsrail qüvvələri Qəzzanın cənubuna doğru irəlilədiklərini və Xan Yunisdə Həmasın mövqelərinə reydlər keçirdiyini bildirib. Həmas da eyni zamanda xeyli sayda İsrail tankının və zirehli nəqliyyat vasitələrinin məhv edilməsi barədə məlumat verib. Qəzzanın şimalında və Xan Yunisdə İsrail mövqeləri artilleri ateşinə tutulub. Zümrüd Hüseynova, Günel Havili qızı, ASTV Xəbər.